Hello, my dear friends. This is me again, your Miss Haydarova. Today our lesson is from 5th grade and the name of the topic is traveling. As you see here, we have some questions. So, why do you like to travel? How do you like to travel? Whom do you like to travel with? For example, as for me, I like to travel on foot, by train, by plane, by bus or by car. What about you? You can send me my email address, your answers. So, whom do you like to travel with? As for me, I like to travel with my relatives, with my family, with my close friends. What about you? It's very interesting, your answers to me. Therefore, you can send me your replies to my email address. So, as you see here, we have two pictures and both of the pictures concern hikers or long hikes walks. As you see here, we have some pictures. These traveling occurs on foot. So hikers, they are hikers. As you see here, they travel on foot. Backpack, all of them have backpacks with themselves and ticket. What does it mean? Let's see if the people travel on foot. Do they need ticket? We'll clarify it at our next part of the lesson. What do you need during long walks, hikes? Let's discover. So, hiking backpack, with the appropriate clothing, think moisture wicking and layers, hiking boots or shoes, plenty of food, plenty of water, navigation tools such as a map and compass, first aid kit, knife or multi-tool, matches or lighter, whistle, cash, phone or glasses, and so on. So, what not to pack hiking? 10 things to leave behind. So, first, too many pieces of cookingware. This one. So, the second, jewelry and makeup, as you see. We shouldn't, not to pack when we go hiking. The third, books. As you see, we don't need to take books with ourselves when we go hiking or pack for hiking. So, too many extra clothes. As you see, too many extra clothes or too many spare things. The sixth one, huge DSLR camera. As you see here, we have such a DSLR camera. We don't need to take this camera with ourselves too, of course, when we go hiking. So, the seventh one, serious survival tools. You see here, we don't need to take serious survival tools too. The eighth one, folding chair. We don't need to take the folding chair also when we go hiking. The ninth one, winter grade gear for a light hike. As you see, we don't need to take these when we go a light hike. So, and the 10th one, camp shoes. As you see here, we have camp shoes. We don't need to take camp shoes with ourselves too when we go hiking. So now let's clarify, let's summarize or come into conclusion that what do you need during long walks, hikes? Need. What we need? Backpack, compass, hiking boots, water or food, and so. But what don't you need during long walks, hikes? So don't need ticket, passport, car or hurry. So we'll read the text and say what hikers need and don't need for hiking. So, my name is Yusif. I like to travel. My family also likes to travel. The members of our family usually have long walks, hikes in the country. They like hiking. We spend our summer holidays on hikes. It's useful for all members of our family. We take our backpacks and begin our travel. We don't think about tickets. We don't hurry up and we walk a lot. During hikes, we see interesting places. Sometimes we meet interesting people, but I like to travel in our own car. It is interesting too. You can see many things out of the window. We put all things in a car and we don't carry them.
That was your tax. You get acquainted enough with Yusuf's wishes about of travel. Traveling by train is more comfortable. You can sleep, read books, and eat there. You can enjoy beautiful cities and towns through the window, as you see, traveling by train. Traveling by car is not an expensive kind of transport. You can stop where you want, have a rest, walk around. You can go to foreign countries by car too. Traveling by bus is very cheap. Now let's match these words. It's comfortable to travel by train, as it's written in our text here. So my family likes to travel. So I like to travel by car. So we spent our summer holidays on hikes. During hikes, we see interesting places. Now, my dear students, this is your task. You'll do this task at home on page 130, task number 5. You'll describe this picture. You'll use the following words in sentences and write them in your notebooks. So hiking, expensive, cheap, and backpack. Now, my dear friends, that's all for today. Thank you for your attention. Thank you for your watching my lessons. See you on the channel. Take care in the meantime. Hope hearing from you soon. Bye-bye. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu lövhədə gördüyünüz kimi ümumiləşdirici tapşırıqlardır. Qeyd edək ki, biz artıq sizinlə adlarını lövhədə yazdığımız faiz, onluq kəsir, adi kəsir, ədədin 10%-i, ədədin faizi, faiz dairəvi diaqram, faizin təqribi hesablanması, dəyişənli ifadələr, tənliklər və bərabərsizliklər kimi mövzuları sizinlə bərabər öyrənmişik. Məhz bu ümumiləşdirici tapşırıqlar adı altında öyrəndiyimiz bu mövzuları seçdiyimiz sadə nümunələrlə bir daha biliklərimizi dərinləşdirək. Birinci, faiz, onluq kəsir, adi kəsir. Tapşırıqlara diqqət edək, 4-də 3 ədədini onluq kəsir və faizlə yazın, 0,32 ədədini adi kəsir və faizlə yazın və 45%-i adi kəsir və onluq kəsirlə yazın. Birinci ədəd 4-də 3 adi kəsir şəklində verilmiş ədəddir. Biz bunu onluq kəsir şəklində yazmaq üçün əvvəlcədən öyrəndiyimiz kimi kəsirin məxrəcindəki ədədi 10, 100, 1000 və s. kimi ədədlərə gətirmək mümkündürsə, təbii ki, 4-ü biz 100 şəklində yaza bilirik. Onun üçün kəsrin məxrəcini və surətini eyni ədədə vurmalıyıq. Asanlıqla hesablayıb 4x25, 100, 3x25, 75 alırıq. Artıq 4-də 3 ədədini, yəni kəsrini, %75, yəni adi kəsir şəklində yaza bilirik. Məhz bu adi kəsiri faizə çevirsək, biz faizin tərifini öyrənərkən qeyd etmişdik. Ədədin %1 hissəsinə ədədin 1% deyilir. Bu o deməkdir ki, %75 faiz şəklində yazılacaq. İkinci tapşırığa diqqət edək, 0,32. Göründüyü kimi bu onluq kəsirdir. Onluq kəsiri adi kəsirə çevirərkən %32 dediyimizi yazsaq, %32 və əvvəlki misalda qeyd etdiyimiz kimi bu %32, 32 faizi ifadə edir. Və nəhayət 45% adi kəsir və onluq kəsir şəklində yazın. Yenə faizin tərifindən istifadə etsək, 45% %45 hissədir. Bunu da onluq kəsir şəklində
ədədin 100-ə bölünməsi qaydasından istifadə etsək, virgül 2 mərtəbə sola keçir, yəni 0,145 şəklində yazmış olduq. İkinci, ədədin 10%-ni tapın. Yəni 120 ədədinin 10%-nin tapılması tələb olunur. Ümumiyyətlə 10%-in 10 şəklində yazılışından görünür ki, onu 100-ə böləndə 0,1, yəni bunu da 1/10 kimi yazsaq, 10% 10 hissə deməkdir. Yəni tamın 100%-in 1/10 hissəsi deməkdir. Bu o deməkdir ki, 120-nin 10%-i 120-nin 1/10 hissəsi deməkdir. Ədədin hissəsinin tapılması qaydasından istifadə etsək, ədədi 10-a bölüb 1-ə vurmalıyıq. 120-ni 10-a böldükdə 12, 12-ni də 1-ə vursaq 12 almış olduq. Məhz ədədin 10%-dən istifadə etməklə həmin ədədin 20%-ni, 30%-ni, 40%-ni tapa bilirik. Diqqətlə fikir versək, 20% 2,10% deməkdir. 30% 3 dənə 10% deməkdir, 40% 4 dənə 10% deməkdir. Məhz ədədin 10%-dən istifadə edərək onun 20%-ni, 30%-ni və 40%-ni asanlıqla tapmaq olur. 120-nin 10%-i 12 olduğu üçün 20%-i 2×12 24, 30%-i 3×12 36 və nəhayət 40%-i 4×12 48 ədədlərini almış olduq. Növbəti tapşırığımıza diqqət edək. Göründüyü kimi ədədin müəyyən faizləri, yəni hər hansı bir sayın faizləri dairəvi diaqramda əks olunub. Məhz 200 şagirdin idman növü ilə məşğul olması məlumatlar verilib. Məlumatlardan istifadə edərək voleybol üzrə İdman növü ilə məşğul olan şagirdlərin sayını tapmaq lazımdır. Əvvəlcə diqqət etsək, 30%, 45%, voleybolla məşğul olanların sayı verilmədiyinə görə 30 və 45-i toplasaq, 75% almış oluruq və tamı 100% kimi qəbul etdiyimizdən voleybolla məşğul olan şagirdlərin sayının asanlıqla 25% olduğu məlumdur. Bu o deməkdir ki, 200 şagirdin 25%-i voleybol idman növü ilə məşğul olacaq. Onda 200-ün 25%-ni tapmaq, 200-ün 25 hissəsini tapmaqdır. Bu isə yenə də ədədin hissəsinin tapılması qaydasına görə 200/100 vur 25. 200-ü 100-ə bölsək 2, 2-ni də 25-ə vursaq, voleybolla məşğul olanların sayını 50 nəfər tapmış oluruq. Növbəti tapşırığa diqqət edək. Faizin təqribi hesablanması. Verilən faizləri təqribi olaraq hesablayın. Biz ədədin faizinin tapılmasını keçərkən qeyd etmişdik ki, bəzən verilən ədədləri hesablamaq əlverişli olmadığı üçün onların yuvarlaq qiymətlərindən istifadə olunur. Ona görə 198-i təqribən 200, 49-u təqribən 50 götürsək, 198-in 49%-ni təqribi olaraq 200-ün 50%-i kimi hesablamaq olar. 200-ün 50%-ni hesablamaq üçün yenə də ədədin faizin tapılması qaydasından istifadə etsək, 200-ün 50% hissəsini tapmaq lazımdır. 200-ü 100-ə bölsək və nəticəni 50-yə vursaq, 200-ü 100-ə böləndə 2, 2-ni də 50-yə vursaq, 100 almış olduq. Yəni 198-in 49%-ni təqribən 100 kimi götürmək olar.
599'un 9 faizi, yine de 599'u təqribən 600, 9 faizi təqribi hesablamaq da olar, hesablamaya da bilərik. Elə birbaşa 600'ün 9 faizini, yəni %9 hissəsini tapmaq lazımdır. Bu isə 600 böl 100 vur 9 deməkdir. 600'ü 100'ə böldükdə 6, 6'ını da 9'a vursaq 54 almış oluruq. Digər nümunəyə diqqət edək, dəyişənli ifadələr. Biz dəyişənli ifadələr dərsini keçəndə izah etdik ki, ifadədə qiymətinin tapılması tələb olunan hərflər. Biz ona dəyişənlər dedik. İştirak edirsə, belə ifadələr dəyişənli ifadələrdir. Onları sadələşdirməklə ifadənin qiymətini tapmaq olur. Məhz A variantında 11S-4S. Biz ortaq vuruğun mötərizə xaricinə çıxarılmasından istifadə etmişdik. Yəni, həm bu, həm bu ifadədə S vardır deyə S-ni mötərizə xaricinə çıxarsaq, 11-4 yaza bilərik. -16. Və asanlıqla 11-4, 7. 7S-16 bərabərdir. S-nin qiymətini 8 verdikləri üçün 7 vur 8-16. 7 vur 8, 56. 56-dan da 16 çıxsaq, 40 tapmış oluruq. Eyni qayda ilə bu ifadəni də yazsaq, hər üçündə S ortaq olduğu üçün S-ni mötərizə xaricinə çıxarsaq, 7, üstə gəl 6, çıx 5, plus 3. Hesablamanı rahatlıqla 7 plus 6, 13, minus 5, 8 S, plus 3 və S-nin qiymətinin 8 olduğunu yenə nəzərə alsaq, 8 vur 8 plus 3, 64 plus 3, 67 tapmış oluruq. Digər nümunəyə diqqət edək. 4A plus 5 ifadəsi verilib və ifadənin qiymətini A-nın 9, 8 və 7 qiymətlərindən asılı olaraq hesablamaq lazımdır. 4 vur A-nın yerinə 9 yazsaq, plus 5. 4 vur 9, 36, üstə gəl 5, 41. 4 vur 8, yenə 8-i qiymətini A-nın yerinə yazsaq, 32 plus 5, 37. Və nəhayət, 4 vur 7, üstə gəl 5, 4 vur 7, 28 plus 5, 33 almış olduq. Və öyrəndiyimiz mövzulardan ən maraqlı olan tənlikləridir. Halbuki siz aşağı siniflərdən də tənliklər mövzusu ilə bağlı sadə misallar, məsələlər həll etmisiniz. Məhz bugün sizə verilən məsələni tənlik qurmaqla həll edək, tələb olunanları tapaq. Məsələn şərtini oxuyuram. Samir 3 gün ərzində 128 səhifəli kitabı oxuyub bitirib. O ikinci gün... Birinci gündəkindən 16 səhifə çox, üçüncü gün isə birinci gündən 22 səhifə çox kitab oxuyub. Samir hər gün neçə səhifə kitab oxuyub. Göründüyü kimi məsələnin şərtində 3 gün var. Birinci gün, ikinci gün və üçüncü gün olaraq yazsaq. Ümumi səhifələrin sayı 128 səhifədir. Yəni, bütün kitab 128 səhifədən ibarətdir. İkinci gün, birinci gündən 16 səhifə çox, üçüncü gün isə birinci gündən 22 səhifə çox olub. Məsələdə ən çox istifadə olunan gün birinci gün olduğu üçün və onun qiyməti əvvəlcədən bizə məlum olmadığı üçün onu X ilə işarə edək. Yəni, birinci gün oxuduğu səhifələrin sayını bilmirik, amma ikinci gün birinci gündən 16 səhifə çox oxuyub. Yəni, birinci gün X səhifə oxuyubsa, ikinci gün X plus 16 səhifə oxuyub. Üçüncü gün isə birinci gündəkindən 22 səhifə çox kitab oxuyub. Yəni, birinci gün X-dirsə,
üçüncü gün x üstü gəl 22 səhifə oxuyub. Və 3 gün ərzində oxunan bütün səhifələrini, cəmini tapsaq, yazsaq. X üstü gəl. X üstü gəl 16 üstü gəl. X üstü gəl 22. Bütün bu səhifələrin cəmi 128-dir. Və bunu tənlik formasında yazaq. X üstü gəl. X üstü gəl 16 üstü gəl. X üstü gəl 22 bərabərdir 128. X, X, X. Dəyişənli ifadələrin sadələşdirilməsindən istifadə etsək. 3 dənə X üstü gəl. 16 və 22-nin cəmi 38 edir. Və tənliklərin həll edilməsindən istifadə etsək. Toplanan, toplanan cəm. Toplananlardan biri məçhul olduğu üçün məçhul toplananı tapanda cəmdən digər toplananı çıxsaq 128 çıx 38 bərabərdir 90 və 3x-in 90 olmasından x-in 30 olmasını tapırıq. Beləliklə, bizim axtardığımız səhifələrin, yəni birinci gün oxuduğu səhifələrin sayı 30. İkinci gün 30 üstə gəl 16, 46 və nəhayət üçüncü gün 30 üstə gəl 22, 52 səhifə oxumuş olacaq. Və nəhayət sonuncu və ən maraqlı mövzularımızdan biri olan bərabərsizlik dərsi keçərkən qeyd etmişdik ki, məsələnin şərtində olan sayı müxtəlif cür vermək olar. Kiçikdir, böyükdür, işarələri ilə yazılış bərabərsizliyi adlanırdı. Bu yazılışa belə də oxumaq olur. 24-dən az, 24-dən çox, 200-dən az, 300-dən çox. Bizim məsələnin şərtində ən böyük natural ədədi tapın. 24-dən kiçik ədədlər 23, 22, 21 və s. kimi yazsaq. Onların içərisində ən böyük olanı 23-dür. 24-dən böyük ədədlər 25, 26 və s. yazsaq, onların içərisində ən kiçik ədəd 25 olacaq və nəhayət bu yazılış 200 ilə 300 arasında olan ədədləri, təbii ki, natural ədədlərdən danışırıq, 201, 202 və s. ən sonuncu ədədimiz 299 olacaq. Ən kiçik ədədimiz 201 və ən böyük ədədimiz 299-dur. Ümid edirəm, ümumiləşdirici tapşırıqlar altında keçdiyimiz bu mövzuları verdiyimiz nümunələrlə daha yaxından anladınız, daha dərindən başa düşdünüz. Amma yenə də ümumiləşdirici tapşırıqlar, kitabdakı bütün tapşırıqları özünüz üçün işləməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz Həzrəti Əli mətni və cümlənin məqsəd və intonasiyaya görə növləridir. Həzrət Əli İslam dininin ən görkəmli şəxsiyyətlərindən biridir. Məhəmməd Peyğəmbərin kürəkəni olmuş və öz dürüstlüyü, imanı ilə bütün müsəlmanlardan seçilmişdir. Buna görə də Həzrəti Əlini xalq arasında Allahın aslanı və cömərdliyin atası adını vermişdilər. Həzrəti Əli mətnini oxuyacaqsınız və bu mətində siz Həzrəti Əlinin hansı xüsusiyyətlərə malik olmasını və nə üçün bu ada xalq içində layiq görüldüyünün səbəbini araşdıracaqsınız və biləcəksiniz. Birinci hissədə Həzrəti Əlinin nə üçün Allahın aslanı adı aldığını haqqında bir rəvayət verilib. Rəvayətdə göstərilir ki, Həzrəti Əliyə ayrı-ayrı adamlar yaxınlaşır və onların elmin yoxsa malın daha üstün olduğu haqqında sual verir. Hər dəfə Həzrəti Əli elə cavablar verir ki, hamıya aydın olur ki, əsas elmdir, bilikdir, savaddır, mal isə ikinci dərəcəli
ikinci dərəcəlidir. Deməli, hansı informasiyanı biz mətindən götürürük? Yəni, Həzrət Əli elm haqqında hansı fikirləri bildirir? Elm haqqında deyilir. Həzrət Əli elm üçün deyir ki, elm Peyğəmbərin mirasıdır. Miras sözünün yəqin mənasını bilirsiniz, yəni Peyğəmbərdən bizə qalandır. Elm öz sahibini həmişə qoruyur. Elm sahiblərinin dostu çox olur. Elmi payladıqca çoxalır. Elm sahibinə hörmətlə xitab edirlər. Elm qəlbi nurlandırır və elmə çatsan, mala da çatarsan. Siz yəqin ki, bu sözlərin hamısının mənasını anlayırsınız. Həqiqətən də elm adamlarına, savadlı insanlara xalq içində hamı hörmət eləyir, onların dostu çox olur və elmi payladıqca çoxalır. O deməkdir ki, yəni sən elmi haqqında danışdıqca başqalarını da savadlandırmış olursan ki, bu da getdikcə yayılır. Mal haqqında nə fikri bildirir? Mal hökmdarların mirasıdır. Malı sahibi qoruyur. Əgər elm öz sahibini qoruyurdusa, malı isə onun sahibi qoruyur. Bu həqiqətən də belədir. Sahibi çalışır ki, onun malını heç kim uğramasın, ələ keçirməsin. Və bu da böyük həyəcanlara və gərginliyə gətirib çıxarır. Mal sahibinin düşməni çox olur. Bu da doğru fikirdir. Çünki nə qədər çox mala sahib olursansa, nə qədər varlı dövlətli olursansa, səni pislik eləmək istəyən insanların da sayı çox olur. Malı payladıqca azalır. Bu fikir aydındır. Mal sahibinə xəsis deyirlər. Mal qəlbi qaraldır. Bu cümlənin üzərində dayanmaq istərdim ki, bu nə mənada deyir? Bu, o insanlara aiddir ki, hansı ki daha çox pul, mal əldə etdikcə o hərisləşir. Və hərislik insanın qəlbini qaraldır. Mala çatan elmdən uzaqlaşar. Və ikinci hissədə Həzrət Əlinin nə üçün xalq içində comərliyin atası adlandırıldığının şahidi oluruq. Biz comərliyin atası adını aldığının nəticələrini lakonik şəkildə belə ifadə edə bilərik. Ona müraciət edən hər iki qadına eyni yardım edir. Qadının müsəlman olmadığı da onun bu comərliyinə mane olmur, ədalətli qərar verir və insanlığı əsas tutur. Əziz şahlar, biz danışarkən fikrimizi cümlələrlə ifadə edirik və bu cümlələri müxtəlif məqsədlərlə işlədirik. Cavab almaq məqsədi ilə sual cümlələri, fikrimizi ifadə etmək məqsədi ilə nəqli cümlələr və ya nə isə bir xahiş edəndə, əmr edəndə, bir arzu edəndə, əmr cümlələri, his həyəcanımızı ifadə edəndə isə nida cümlələrindən istifadə edirik. Bu cümlələrin həmçinin biz özünə məxsus intonasiyası da vardır. Ona görə də cümlələri məqsəd və intonasiyaya görə 4 növə bölürlər. Artıq mən sizə ümumi məlumat verdim ki, nəqli cümlələr hansı cümlələrdir? Nəqli cümlələr adətən hər hansı bir hadisə haqqında məlumat verir. Yəni, biz nitqimizin 90%-ini nəqli cümlələr təşkil edir, çünki biz adətən danışarkən hər hansı bir şey haqqında məlumat veririk. Məsələn, hava istidir, bugün sərindir, məsələn, mən məktəbə gedirəm və s. Nəqli cümlənin intonasiyası sona doğru enən intonasiya olur. Sual cümlələri cavab almaq məqsədi ilə işlədilir. Məsələn, biz deyirik ki, sən hara gedirsən? Buna cavab verilməlidir ki, məsələn, məktəbə, evə, şəhərə, Bakıya və s. Və yaxud nə zaman işlərin bitəcək? Yenə də buna cavab vermək lazımdır. Səhər, axşam, bir saatdan sonra və s. Və sual cümlələrini biz tələffüz edərkən, onu sona doğru yüksələn intonasiya ilə tələffüz edirik. Məsəl üçün, sən məktəbə gedirsən, bu nəqli cümlədir, sonda aşağı düşən intonasiyadır. Sən məktəbə gedirsən, bu eyni cümlədir, amma biz onun intonasiyasını cümlənin sonunda yüksəltməklə sual cümləsinə çevirdik. Nitqimizdə əmr, xahiş, arzu bildirən cümlələr əmr cümlələridir. Əmr cümlələri, məsələn, zəhmət olmasa mənə kömək elə və ya kitabımı mənə ver. Bu tip cümlələr əmr cümlələri hesab olunur. Nida cümlələri isə daha çox his həyəcan bildirən cümlələrdir. Ah, bugün nə gözəl hava var. Mən nida cümlələrinin sonunda həmişə nida işarəsi, əmr və nəqli cümlələrin sonunda nöqtə, sual cümləsinin sonunda isə sual işarəsi qoyulur. Gəlin bizim izahımız üzərində sizə təqdim olunan tapşırığa baxaq, cümlələrin məqsəd və intonasiya növünü müəyyənləşdirək. Qurdla dostluq et, çomağını yerə qoyma.
Burada görürsünüz ki, məsləhət var, deməli bu əmr cümləsidir. Dayanın, mən sizə göstərərəm, onda məni tanıyarsınız. Burada narahatlıq var və hədə var, insanın his həyəcanı var. Bu nida cümləsidir. Bu layihəni nə vaxt bitirmək lazımdır? Bu cümləyə cavab vermək lazımdır. Demək, bu sual cümləsidir. Nigar gələn qonaqları mehriban qarşıladı. Bu cümlə sadəcə informasiya ötürür, deməli nəqli cümlədir. Sizə cümlələr təqdim edilib və cümlələrin sonunda durğu işarələri qoyulmayıb. Siz əldə etdiyiniz informasiyadan istifadə etməklə cümlələrin məqsəd və intonasiyaya görə növünü müəyyənləşdirirsiniz və sonda uyğun gələn durğu işarələrini yazırsınız. Bu işlər nə zaman tamamlanacaq? Bu cümlə sual cümləsidir. Sonunda sual işarəsi qoyulmalıdır. Sabah evinə baxmağa gedək. Bu cümlə arzu bildirir. Deməli, əmr cümləsidir. Ah, nə gözəl havadır. Bu cümlə his həyəcan bildirir, nida cümləsidir. Dediklərinlə heç maraqlanmıram. Məlumatdır, nəqli cümlədir. Uşaqlarla görüşə nə vaxt gedəcəksən? Cavab almaq məqsədi ilə işlədilib, sual cümləsidir. Deyilənləri tez bitir, tapşırıqdır, əmirdir. Bu, əmr cümləsidir. Danışılanları heç vaxt unutma. Bu da tövsiyədir, məsləhətdir, yenə əmr cümləsidir. Eh, bunu mən də bacarardım. Bu, nida cümləsidir, çünki insanın hissini, həyəcanını ifadə edir. Səhər hər şey sənə fərqli görünəcək. Burada isə məlumat verilir, bu, nəqli cümlədir. Cümlələri qruplaşdırandan sonra lövhədə sizə təqdim olunan cədvələ diqqət yetirin. Görün, düzmü yazmışsınız? Bədii ədəbiyyatda ritorik sual və ya bədii sual adlanan bir bədii ifadə vasitəsi var ki, bu da əsərin təsir gücünü artırmaq məqsədi ilə işlənir. Bədii sualı bizim adi nitdə gündəlik həyatda işlətdiyimiz sual cümlələrindən fərqi nədir? Bu cümlələr cavab tələb etmir. Məsələn, Səməd Vurğunun məşhur Azərbaycan şeirindən göstərilən nümunəyə diqqət yetirək. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Burada ayrılarmı könül candan bəndin təsir gücünü artırmaq məqsədi ilə işlənib, Azərbaycanın nə dərəcədə əziz və insanın ruhundan, canından ayrılmaz bir parça olduğunu göstərmək məqsədi ilə işlənib, ona görə də bədii sual və ritorik sual hesab edilir. Və eyni zamanda, yəni siz cavab tələb etmədiyini açıq aydın burada görürsünüz. Sizə bədii ədəbiyyat nümunələrindən bədii suala aid şeir parçaları tapmaq və sinif yoldaşlarınızla, müəllimlərinizlə müzakirə etmək tapşırılır. Sağ olun, yenidən görüşənə dək. Salam uşaqlar, bugünkü mövzumuz bədii şüşədir. Bədii şüşə bizim eradan əvvəl 4-cü əsrdə Misirdə, Suriya ərazisində ilk dəfə icad olunub. Bu üslubla onlar qabları, şüşə qabları düzəldirdilər və ona cürbəcür bəzəklər verirdilər. Bədii şüşə il-ildən inkişaf edərək müasir dövrdə xüsusi formalar alıb. Məsəl üçün, bədii şüşədən cürbəcür fiqurlar düzəldirlər, cürbəcür qablarda istifadə olunur. Müasir dövrdə biz elə bilirik ki, hərdən vitrajlar indi yaranıb, amma vitraj çox qədim zamanlarda, orta əsrlərdən başlayaraq, xristiyan aləmində də istifadə olunub. Qədim Yunanıstandan başlayaraq, sonradan Romada və ümumiyyətlə Avropaya yayılmağa başlayır bu indi dünyada məşhur olan vitrajlar. Vitrajları əsasən rənglənmiş şişədən kəsirdilər və bir-birinə qaynaq edirdilər. Vitraj çox vaxtı kilsələrdə dini rəsimlər formasında özünü göstərirdi. Müasir dövrdə hər hansı bir dekorda vitraja istifadə edirlər. Bizim Azərbaycanda isə vitrajın xüsusi bir növü var. Onun adı şəbəkədir. Şəbəkədə şişələr bir-birinə qaynaq ödənmir. Onun əvəzinə kiçik taxtalar kəsilir və bu taxtalara heç bir mismar istifadə olunmadan və həmçində yapışqan istifadə olunmadan bir-birinə keçirilərək rəngli şüşələr belə gözəl dekorlar yaranır. Və siz Şəki Xan Sarayında bunun qədim nümunəsini görə bilərsiniz.
Bugünlər uşaqlar, mən həm də sizə əl işlərini göstərmək istəyirəm. Bu əl işi mənim şagirdim, Cəlilova Ləmanın əl işidir. Bu şagirdim indi artıq universitetdə oxuyur, mənə yadigar qoyub bu işini. Deməli, vitraj boyalarla rənglənib, artıq müasir dövrdə daha rahat üslub yaranıb, vitraj boyalar yaranıb, şəffaf şüşənin üzərində bu boyalarla rəsmi çəkmək olar. Və mən iki öz əl işimi göstərmək istəyərdim sizə. Bu da boş bir qabın üzərində mən belə vitraj boyalarla rəsimlər çəkmişəm. Bu rəsimləri çəkmək üçün uşaqlar, ola bilərsin, bu boyalar evdə olmasın. Əldə olan materialdan sizə şüşə qabı boyamağı öyrədəcəyəm. Bugünlər biz sizlə uşaqlar bu sadə, heç nəsiz bir qabı dekor edəcəyik. Bunun üçün bizə nə lazımdır? Ola bilər şəffaf olsun qabınız, ola bilər yəni belə qalın gildən olsun. Analarınızın yəqin artıq lakları var, dırnaq lakları. Yəni, bunu bugünləri sizdən istifadə edəcəyik. Bir qabda su qoyursunuz. Qab şəffaf da ola bilər, olmaya da bilər. Amma elə eləyin ki, lazımsız bir qab götürün. İçini suyla doldururuq. Bizə salfet lazım olacaq. Deməli, bir qab, bir də dırnaq lakı. Dırnaq lakını açırıq. İstədiyiniz rəngdən başlaya bilərsiniz. Yəni, səliqə ilə işləməyə fikir verin və hamısını gəlin açaq, rahat işimizi görək. Birinci götürürəm, müəyyən bir rəngi, sizdə fərqli rəngi ola bilər, bu vacib deyil. Və suya belə dökürəm. İstədiyiniz formada tökə bilərsiniz bunu, bu necə alındı. Sonra üstünə o bir rəngdən dökürəm. İstədiyiniz rəngləri dairəvi formada və yaxud əksinə necə formada istəyirsiniz, tökə bilərsiniz. Əslində, bu şərqdə olan ebru sənətinin, yəni biraz primitiv formasıdır, çünki ebru boyaları bizdə yoxdur, indi mağazalar bağlıdır. Ona görə də mən sadəcə dırnaq lakından istifadə edirəm. Uşaqlar, hər hansı bir mənim əlimdə indi çöp yoxdur, ona görə qələmlə istifadə edədim. Çöpü götürərək bəzəklər düzəldirik və qabımızı götürürük. Və fikir verirsiniz ki, uşaqlar, bütün boya üzə çıxdı, suyun üzünə çıxdı. İndi mən aşağı hissəni boyamaq istəyirəm, ağız hissəsinə dəyməsin. Ona görə tez hərəkətlə boyayaraq qabımı qaldırıram. Və gördüyünüz kimi, qabımızda belə mərmər formasında gözəl bir naxış alındı. Diqqət edə bilərsiniz uşaqlar. Yəni, maraqsız bir qabımızı evdə belə gözəl bir formaya sala bilərik. Üzərində su damcılardır. Onlar quruyandan sonra görəcəksiniz ki, necə gözəl naxışlı bir fincanınız alındı. Buyurub, baxa bilərsiniz. Beləliklə, uşaqlar sizə uğurlar. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.